Neyse. İqbal Ağazadə deyir ki, deputat. Deputatdır da bu sürtük. Müxalifət partiya rəhbəridir güya. Qarabağ qələbəsindən sonra İlham Əliyevlə rəqib olmaq elə də asan deyil. Bu şəhid qızından cinsi əlaqədə olan İqbal, bax şəhid qızından cinsi əlaqədə olan İqbal gör nə deyir ha. Deyir İlham Əliyevə rəqib olmaq asan deyil. Gör nə deyir. Dəyərli həmvətənim. İlham Əliyevin reytingini qaldırırlar da indi öz məsləhətlərincək. Bayaq şərəfli qazidən danışdıq. Şərəfli qazi kim idi? Təzdən göstərək. Sadəcə sifətini göstərək. Şərəfli qazi belə olur. Baxın. Adi əskərdir ha. Baxın ha. Hara baxırsınız? DTX səsləndirəm. Baba baba bu şərəfli qazi bu da. Adi əskər olub. Özü deyirəm 130 kiloyam. Yox. 60 kiloyam. 40 kilo, 40 kilo, 40 kiloyam deyir. 40 kiloyam deyir. 1 metre 50 santıda boyum var deyir. Her neyse. Baxın. Şəhid Nizaminin yoldaşının icra hakimiyyəti, Qaradağ icra hakimiyyəti haqqını istəməyə gedib icra hakimiyyəti deyib ki, get çor dibində şeyləcənəndə. Sən çor dibində sən anan bacın getsin gələ. Dəyərli vətənlərim, bu şərəfli qazidir, adicə əsgər olubdur. Amma mən sizə bir göt kapitan da göstərəcəm, o da qazidir. Birinci göt kapitan, göt kapitan göstərirəm. Göt kapitana baxaq. Göt kapitanın bir çıxışı var idi yadınızdadırsa. Göt kapitan demişdi ki, bəs belə-belə. Göt kapitan demişdi ki, bəs, buyurun baxaq, bu səhvəsi də budur, görürsünüz. Səhvəsi də budur, əzizən vətənlərim. Bu kapitanın videosunda sildirmişdilər. Və dəyərlən vətənlərim, kapitan da yazır ki, bura, bax, bura yazır kapitan, indi göstərəcəyəm sizə. Bura yazır kapitan, göstərəcəm mən, narahat olmayın. Bircə dəqiq, aha. Bax, bu videoda belə bir çıxış edir kapitan, göt kapitan. Qazi kapitan Əhmədov, xayiş edəm, hər kəs bu videonu görsün, bəyənsin. TikTok sosial şəbəkəsində əfi adı ilə video paylaşan bir şəxsiniz günəm videosu qarşıma çıxıb. Hansı ki, əfi təzili tibbi yardımda çalışan həkimə zəng edəndə orada kobud ifadələr işlədi. Daha doğrusu, məsələn... Hopşum, Polat Həşimov deyil, haradasa şəkili, telefonunun dalında şəkili olubdur və biraz yaxşı danışmayıbdır. Və bu göt kapitan nə yazır? Göt kapitan. Göt kapitan yazır. Əfi təcil tibbiyyə zəng edib ki, bəs babası, baba göt kapitan burada görə nə yazır? Göt kapitan yazır, göt kapitan. Görürsün, göt kapitan. Yobana kapitan yazır. Bu yaxınlarda Əfi adlı nataraz biri Polat Həşimov şəkildə söyüşlü bir video paylaşdı. Mən də müdaxilə etdim, video çəkdim. Məni dəng eləyiblər, hədə qorxu gəlirlər, videonu, hədə qorxu gələrək videonu sildirdilər. Əfi və onun iyrənc ətrafı. Baxın, hökumət ha kişi. Hökumət, əfi kim dəsə video sildirsin, yobana kapitan bilə. Hökumət, bu videonu da sildiriblər, abab, bu göt kapitana, göt kapitana, göt kapitana. İndi bu kapitanın, bu göt kapitanın, yobana kapitanın, gəlin videosuna baxaq. Videosuna baxaq. Baxaq. Yəqin ki, hər kəs bu saat xəbəri eşitdi. Cənab Ali Başkomandan erməni əsirliyində olan iki əsgər qardaşımız, Akşin və Hüseyni azad edirik öz dövlətimizə. Geri qaytardı. Bu deməkdir ki, Cənab Ali Başkomandanın dəmir yumruğunun hökmü hələ də Ermənistanın üzərindədir. Və mən bir daha əsirlikdən azad olunan əsgərlərimizin valideynlərinə göz aydınlığı verirəm. Onları təbrik edirəm. Və ermənilərə də bir üzücü xəbərim var ki, Ermənistanlı kişilərin sayı azalır. Gəliyə baxın, gizir. Bir də baxın, bəyəkçi... Bəyəkçinə baxın, bir də baxın kapitana baxın. Sənə rütbə verənin anasını arvadına soxun mən. Səni dartıb çıxardan o mamaçanın nəvəsinə, qızına bassın qabı sevənlər. Cındır oğlu, cındır. Hər birisi də götə girərə. Buna bax, gör kimin üçün götə girirlər. Gə göstərim. Elşad bəyin kanalına baxın. Baxa görə bu kimdir? Məndən kim danışır? Buna bax. Salam səndən danışır. Məndən niyə danışır bu? Bağa görə bu sələflə İlham Əliyevin tulaları. Şərək unutmayın. Bağa görə. Bağa görə sadəyə. Siz qalanlıq şeylər çox deyə. Orada olan sərhədində. Hətta görürsən bir həşərat keçəndə xəbərləri olur. Həşərat keçəndə. Özü də onları belə dünyada təqdim edirlər ki, ən güclü bulardır. Bunların xüsusilə...
İlham Əliyevin daşağı nəmənlərdir ha. Bak bu daşağı nəməndir bu. İndi sələflər var, mən etiqadini təriqətlərə hörmətdən yanaşıram, sələflərə də hörmətdən yanaşıram. Amma bak bu bir neçəsi var başda duran İlhamın daşağı nəmənlər. Bak bu onlardan. Təyinatları, bunların kəşfiyyatı zaten. Bunlar bunların yanındadır. Bir ildir, iki ildir hazırlaşıla, bunların xəbəri yoxdur göyükü. Hansı ki yarısı oralar işləyir. Sən biraz karanlık söhbətler var. Sonra bunlar girdiler şəhərdən içeri, polisiyona, nə bileyim, bir işe gedirlər. Şey, nesvetli şey, motosikletlə, şeylə, krasovkalarla başlarlar orada camatı qırmağa. Yani bunlar orada olan da əli ola bilər. Mesela karanlık şeyden çok biz varmır ona, ama böyük səhvidir. Biz elhamdülillah dua edirik orada Müslümanların sağlığı kömeli olsun. Bu fitne kusarsın. Ama o hal de öyle. Yani Fələstin birisi de işi sizden ibarətdir. O sektör qaz hansı ki o qırağda, dəniz tərəfdə Hamas oturur. Bu tərəfdə isə Fatih'dir. Onlar bir-birinin yolu gelmirlər. Düşmən kömürlər. Bunlar birinci, bir tane hakim altında o rəhbər altında olmalıdırlar. Bunlar elə birləşə bilməyiblər. Bu böyük məsələni əl eləyə bilməyiblər. Durub sən hücum edirsən səndən güclü olan ölkəyə. Təbii ki bundan istifadə edənlər də var. Bəziləri çıxır deyir, "Aa, bəgəzə, birinci mən evi fikirləşərəm, hücum eləməmişdən qabaq. Mən evi fikirləşərəm, hücum eləməmişdən qabaq. Mən yaxşı hücum edirsəm, bunlar gələcəklər. Mən müdafiə edə biləcəm evdəkiləri." Biz fikirləşdik. Hə. Biz hazırlaşdıq. Ağıllı hakim var, ona görə hakimiz. Elhamdülillah. Görürsən, elhamdülillah. Dünən oldu, ha? Tuxan kəndidə, elhamdülillah. Ləzzət verdi. Ləzzət verdi, Allah kömək olsun. Bu belə lazımdır. Belə olur. Ha, belə olur, yavaşla səbirlə. Değerli vətənlərim. Aydındır, səbirlə, təmkinlə. Bunun... Görmüşsən, bu şey zəng, gəldi başladılar, narazılar. Tuxan kəndi neşk edir. Get Xankəndi da. Hə, yaxşı, indi danışdı. Hamı hanı yolları? Bak, bunun bir arvadının dilinin üstüne tökəsiniz, bak. Bu, bunun arvadının dilinin üstüne tökəsiniz, bak bunun. Yani hələ deyil. Bunun arvadının dilinin üstüne spermatozoidi tökəsiniz. Bu bilis nədir? Deyir ki, neft, qaz fikirləşməyin. Onlar bu dünyada, bu dünyasını fikirləşənlərədir, deyir. Siz dindarsınızsa, o biri dünyanı fikirləşirsinizsə, siz neft, qaz fikirləşməyin. Ay ananın ağzına verim sənin. Ay bacının ağzına verim. Ay ana... Fikirli, deyir ki, siz deyir, bu dünyanı fikirləşməyin. Bak bunun hamısı daşaqlarını çıxardı, rədd eləyəcəm ha. Hamısı Səudi Ərəbistanın göt verənləridir yığışıb şeyə, qəhbənin balaları. Bak buna bak, buna bak, bu işçisinin bunun ağzına verəsin. Bak saqqal, bak öpüş, amcıq yalamaq için bığını qırxıb, bak amcıq yalamaq için. Fikirli, nə tər müsəlmandır, bu özü də deyir müsəlmana. Şey, qazaya qarşı danışır, bak özü də, bak. İlham Əliyev belə istəyir axı. İlham Əliyev nə deyir, onu eləyir. Belə desən, belə xətrinə dəyər, belə desən. İlham Əliyev belə. Türkü xitri, xitri danışır. Gördünüz, anasın başını nə tərsir. Neyse.